Əslində bu savaş indi hal-hazırda kuryerlərə qarşı aparılır, yəni kiçik bir qrupa qarşı və adamlar sual verə bilərlər ki, nədir onların günahı, nə cinayət törədiblər ki, belə bir təqib kampaniyası gedir, şərlənirlər, birinin cibindən nə bilim narkotik çıxır, nə çıxır. Əslində isə avqustun 1-i bir etiraz aksiyası keçirilmişdi və bu işçi massa adlanan təşkilatın sədri Afiyətin Məmmədov polisə tabi olmamaq ittihamı ilə 30 sutkalıq azadlıqdan məhrum edilib. Polis nümayəndəsi, məsələn, kuryer Orxan Zeynalov açıq deyir ki, çantan daha ağır olacaq, yəni oradan nələrsə çıxa bilər, sənin qoymadığın, bizim atacağımız nələrsə çıxa bilər. Yəni həqiqətən çox yəni sanki dövlət orqanlarının bir kiçik qrupa qarşı savaş, müharibə elan etməsinə bənzəyir. Əlbəttə, sizin fikirləriniz və kuryerlər nəyə görə təqib edilirlər? Sevinç xanım, bundan öncəki suala cavab verən zaman mən Azərbaycan hakimiyyətinin əhalinin müxtəlif qruplarına, təbəqələrinə qarşı bir sanki savaş açdığını danışırdım. Bəli, indi də hədəfdə kuryerlərdir. Bu çox ürək ağrıdacaq bir mənzərədir. Baxın, ağır zəhmətlə gün ərzində 10-12 saat həyatlarına təhlükə törədərək, o xırda mopedlərdə, hansısa deməli kuryerlik işi görən, müxtəlif malları çatdıran ünvanlarına bu insanlar, bu gənclər çox çətinliklə birtəhər özlərinə çörək pulu qazanırlar. Azərbaycan hakimiyyətinin yaratdığı reallıqdır ki, bu gün ölkədə yüz minlərlə gənc işsizdir. Onların bu milyardlar səltənətində çörək pulu qazanmaq imkanları da əlindən alınıb. İndi biz o günə gəlib çatmışıq ki, Azərbaycan hakimiyyətindən artıq xalq onu ummur ki, xalqa iş versin, çörək versin, rifahını təminləsin. İndi Azərbaycan xalqı bircə onu arzulayır ki, təki bizim özümüzün çörək qazanmağımıza mane olmayasan. Mane olmayasan, əl qolumuzu tutmayasan. Baxın, 10 min nəfərə qədər gənc həmin bu kuryerliklə ağır həyat şərtləri altında onlar çörək qazanırlar özlərinə və onların tarixçələrini oxuyanda, xüsusən mən Orxan Zeynalovun başına gələnləri oxudum, özüm Facebook səhifəmdən də onun yazısını paylaşdım. Hansı çətinliklə böyüyüb, indi hansı çətinliklə ailəsini çörək pulu ilə təmin edir, necə nahaqcasına sadəcə cəsarət eləyib öz hüquqlarından bəhs etdiyinə görə, Həmkarlar İttifaqı yaratdıqlarına görə, işçi masası onların Həmkarlar İttifaqıdır. Və bir yerdə etiraz etdiklərinə görə bu gənclərə necə divan tutulur? Artıq həmin kuryerlərin hüquqlarını müdafiə edən işçi masasının həm rəhbəri, deməli Afiyəddin bəy 30 sutka həbs olunub, amma daha iki fəalı isə ağır maddələrlə, narkotika həm də satmaqla, külli miqdarda satmaqla, ağır maddələrlə ittiham olunublar. İşçi masasının fəalları nəyə görə? Yalnız ona görə ki, onlar cəsarət ediblər, əvvəla hökumətdən asılı olmayan müstəqil həmkarlar təşkilatı yaradıblar. İkincisi, cəsarət ediblər, etiraz aksiyası keçirdiblər. Hökumətin qeyri-qanun tələblərinə görə. Və sadəcə etiraz elədiklərinə görə bu gənclər şərləniblər. Amma kuryerlərə qarşı təzyiqlər hələ də davam edir. Və Azərbaycan hakimiyyəti nəyə görə həmin bu çətin şərtlər altında özünə bir tikə çörək qazanan gəncləri hədəf seçir? Bir neçə səbəbi var. Birinci səbəb bundan ibarətdir ki, həmin kuryerliklə məşğul olan gənclər cəsarət edib təşkilatlanıblar. Onlar təşkilatlanıblar, şəbəkə yaradıblar və bir neçə etiraz aksiyası keçirdiblər. Artıq bu bəs eləyir ki, Azərbaycan hakimiyyətinin nəzərində sən nə olacaqsan, az qala düşmən, antidövlət qüvvə olacaqsan. Azərbaycanda vətəndaşlarının istənilən formada təşkilatlanmasını Azərbaycan hakimiyyəti özünə qarşı təhlükə sayır. Baxın, Söyüdlü cəmaatına nəyi ittiham irəli sürürlər? Siz fikir verdinizmi? Daxili İşlər Nazirliyi adından Avropa İnsan Hakları Komissarına göndərilən məktubda Gədəbəyin Söyüdlü cəmaatına nə irad vardı? 400 nəfərdən artıq kənd sakini WhatsApp qrupunda birləşiblər. Ay da, cinayətə baxın siz. Deməli, WhatsApp qrupunda birləşiblər, kəndin məsələlərini danışıblar. Belə olmaz. Deməli, Azərbaycan hakimiyyətinin nəzarətində əgər insanlar şəbəkələşiblərsə, birləşibsə, təşkilatlanıblarsa, deməli, onların hansısa iddiaları ola bilər. Onları əzmək lazım. Baxın, bax, bu birinci səbəbdir ki, 10 min nəfərə qədər gənc, onlar cəsarət eləyiblər, birləşiblər.
Həmin o gənclərin ikinci dırnaqarası cinayəti ondan ibarətdir ki, təkcə birləşməyiblər, təkcə şəbəkələşməyiblər, həm də cəsarət eləyib bir dəfə də olsa etiraz aksiyası keçirdiblər. Kimin nə həddi var ki, Azərbaycanda etiraz aksiyası keçirsin? Azərbaycanda axı mütləq monarxiya hakimiyyəti bərqərar olub. Olmaz heç bir hüquq və azadlıqlar. Məhz buna görə Azərbaycan hakimiyyəti, baxın, görün, günahsız insanları necə acımasızcasına şərliyirlər. O gənclərin arzuları var, planları var. Alın tərləriylə, halal əməklə bu günləri bütün deməli ölkəni narkotika başına götürdüyü bir zamanda, işsizliyin tüğyan elədiyi bir zamanda bu gənclər gündə 10-12 saat təhlükəli əməklə məşğul olub ailə saxlayırlar. Azərbaycan dövləti onlara minnətdar olmaq əvəzinə, onların iş şəraitini yaxşılaşdırmaq əvəzinə onlara divan tutur. Sadəcə ona görə ki, onlar cəsarət eləyib öz haqlarını tələb eləyirlər. Onlar cəsarət eləyib təşkilatlanırlar, cəsarət eləyib etiraz eləyirlər. Azərbaycan cəmiyyəti kuryerlərə qarşı, bu gənc fəallara qarşı haqsızlığı qəbul eləməməlidir. Hamı etiraz eləməlidir, hamı bu gəncləri müdafiə eləməlidir. Biz xüsusi bir bəyanatla çıxış etdik və kuryerlərə qarşı, işçi masasının fəallarına qarşı bu repressiyaları qəti şəkildə pislədik. Azərbaycan hakimiyyəti bu repressiyaları dayandırmalıdır və Azərbaycan xalqı bunun fərqində olmalıdır ki, bugün həmin o gənc alın təri ilə çörək qazanan kuryerlər hökumətin repressiyasının hədəfi olursa, bunu biz hamımız özümüzə vurulan zərbə kimi qəbulləməliyik. Əgər dünən söylədikdəki o yaşlı analara zor tətbiq olunurdusa, onu da biz unutmayıb özümüzün heysiyyatımızın təhqir olunması kimi qəbulləməliyik. Əgər bugün haqqı dediyinə görə cəbhəçi tutaq ki, Elxan Əliyev, ondan əvvəl Əlzamin Çalayev, ondan əvvəl daha neçə nəfər xalq cəbhəsinin üzvləri ağır xəstə ola ola şərlənib, məhbusluğa düçar edilirlərsə, məhkum edilirlərsə, bunu biz hər birimiz özümüzə qarşı haqsızlıq kimi qiymətləndirməliyik. Danışmağa, etiraz eləməyə, ən azı söhüdlü cəmaatının haqqını müdafiə eləməyə, özündə cürət tapdığına görə, iş adamı ola ola bu cürəti özündə tapdığına görə, Nazım Bəydəmirinin repressiya olunmağını hamımız özümüzə qarşı qiymətləndirməliyik. Bugün Quba Dibadoğluna qarşı, onlarla, yüzlərlə, başqa günahsız insanlara qarşı repressiyaların əslində hamımızı əhatə elədiyinin fərqində olmalıyıq. Ona görə də bugün Azərbaycan hakimiyyətinin, Azərbaycan xalqından istədiyi bir məsələ var. Susun. Susun, təslim olun, əlinizi qaldırın, müqavimət göstərməyin. Mən nə qədər zülm eləsəm də barışın bununla. Bizim də cavabımız barışmamaq, müqaviməti dayandırmamaq. Bütün dara düşənlərə birlikdə dəstək olmaq, daha yaxşı təşkilatlanmaqdır. İnanın ki, dünyada heç bir əbədi hakimiyyət olası deyil. Dünyanın heç yerində diktaturalar əbədi olası deyil. Dünyanın heç yerində ailə hakimiyyətləri əbədi olası deyil. Onların əslində payızı gəlir. Buna əmin olun, dünya dəyişir. Biz o son mərhələni biraz ağırlı keçirdirik. Ona görə də Azərbaycan xalqı təpərli olmalıdır. Dara düşən hər bir övladına öz yardım əlini uzatmalıdır. Hamımız birimiz üçün, birimiz hamımız üçün prinsipi ilə bütün repressiyaya məruz qalan insanların hamısını savadlı-savadsız demədən, gənc yaşlı demədən, qadın kişi demədən, partiya üzvü olan olmayan demədən hər kəsə hamımız birlikdə müdafiə etməliyik.